Mehriban xanımdan kömək istəyirəm. Xahiş edirəm, bizə baxsın. Bizi bilirəm ki, eşidirlər. Bu qədər televiziya kanalları var. Bunların hamısından razıyam. Bizim azad sözümüzü çatdırır. Xahiş edirəm, kimin də nə söz var? Burdan desin. Bunların bir çoxuz var. Görün, nə gündə yaşayır. İnternet kanalı, televiziya yox. İnternet kanalı. Prezidentimizdən kömək istəyirik. İnanın Allah, Azadlıq TV. Burada bir çox media kanallar var. Bunların hamısının vasitəsilə kömək istəyirik. O birisi digər, efirdə səslənən kanallar. Heç birisi burada çəkiliş eləməyə razı deyil. Çünki haqsız. Bəli eləmişik, heç bir razı deyil. Bilsiz nəyə razı deyil? Mən çıxım burada tərifliyim. Hansısa bir itiraf açısını. Və yaxud da kimsə tərifliyim, onda məni çəkəcəklər. Amma mən kimsə burada dövlətdən kömək istəyəndə mənim sözümü çatdırmırlar. Bu televiziya kanallarını, burada 5-6 dənə kanal var ki, onlar mənim səsimi Azərbaycana çatdırır. Burada olan hər birinizdən təşəkkür edirəm. Bu istixabada bizim səsimiz. Problemimiz nədir, ondan danışın. Mən yerli cəmaatım. Burada məcburi gözgün də var. Burada Sabirabaddan var. Rəngilandan var, Füzuldan var, hər rayondan var. Amma məcburi köçkünlə köçürlərdə mən geri zamanat olaraq, mən qalacağım küçənin ortasında. Harada qalım? İki uşaqla kirayə vermək olarmı? Olmaz. Kirayən qiyməti 300-400 manat. Məcburi köçkünlə köçürlər sizi yox. Bəli, onlar köçürlər, heç bunları köçürlər. Torpağımızın tələbini səkbərədən gecə saat 3-də. Amma həmin puldan əsər əlmət yoxdur. Həmin pul təkbirləyəndə işdən çıxarılıb. Kim təkidi beləmişdir? 45 bin. Adı nə idi? Adı nə idi? Qaşqın.com-dan gəlmişdir. Qaşqın.com-dan gəlmişdir. Gecə ilə gəldi 270 bin. Mediyata aldı. Dedilər ki, köçməyə imtina edir. Bizim izini itirdilər. Bu qədər cəmaat imtina yazdı. Bu belə də imtina yazdı. Bizlik deyil. Siz imtina yazmışsınız, 45 bin maaş alacaqsınız. Bəli, aldandı o. Amma mən imza atmamışam. İndi bəzi cəmaatında aldanıb, imza atıblar. Amma həmin İmzanı toplayan belə yoxdur, icra da bizə baxmır. Mehriban xanımı bura dəvət edirəm. Xahiş edirəm, Mr. Prezidentimiz, bizə baxın, bizə kömək edin. Bu qədər televiziya qarşısında sizə səslənirəm. Bu qədər az yaxşı uşaqların adı ilə, belə gözəl anaların adı ilə səslənirəm. Bizə kömək edin. Qalmışıq belə. Son ümidimiz var bu sosial şəbəkə medialarının adı ki, onlar bizim səsimizi sizlərə çatdırsın. Qalan heç televiziya kanalı bizim səsimizi sizə çatdırmaq istəmir. Bilmirin niyə? Özü təqdim edir bizə. Adım Əvəz gəldi, burada da vəsiqəm var. Burada onu aynaya bilmirəm, mənim aqibətim nə olacaq? Özbək xəstə, gəldi. Əvəz gəldi Baycanov, əsəbdən əziyyət çəkirəm. Heç bir, sigarətdən başqa heç bir şey istifadə eləmirəm. İndi cimdən nəsə çıxasın, əsəbdə inşallah orada görürsün. Biz bilirik, Mehriban xanımdan, prezidentimizdən kömək istəyir. Uşaqlarımız ölür, önləmişdikdə ölür. Həkim deyir ki, siz harada yaşayırsınız ki, bu uşaqlar niyə belə xəstədir? Biz kömək istəyirik. Biz Göyçəliyəm bəndə 5 nəfər 3 metrəlik evdə yaşayırıq. 5 nəfər. Bir-birimizin üstündə. Zülüm çəkir. Gəlim nə deyirlər sizə? Heç nə deyirlər. Deyirlər elə görəm kömək yox, niyə yox? Niyə yox? Siz gəlir. Zəncilandan qazaşım. Mən deyir ki, birinci mən torpağımı istəyirəm. Torpağım yoxsa bizə bir gün ağlasınlar və gördüyünüz bizdə yaşayırlar. Valla, işdən saat birdə gəlmişəm, bax, pilləçənə baxadır. Daş qorxub, başımdır, bir yaman gündədir. Pilləçənlər qorxub, bir də qorxub yerə tökür. Valla, biz çox pis vəziyyətdə. Siz var dövlət sistəmi, heç də bizə gəlsinlər, bizə bir kömək eləsinlər. Hansı binadır bura? Qaçqınım, zəncilə yaşayırdı burada. İki uşağımla yaşayırdı, heç kim deyil. Valideynlər. Valideynlər var, amma anamdır, xəstədir, ürəyi xəstə adamdır. Stent qoyulan adam ürəyinə. Belə, özüm də iki uşağımla burada yaşayırdı, xəstə uşaq. Tələbiniz köçürülmək. Ya torpağımı versin, vermirsə də məni gönləşdirsin, məni yaşamaq istəyirəm. Özünüz görə yaxa evladımı götürmüşsün. Məhz bunu köçülər komitəsinə, bu torpağınızı istəyirsinizlə bağlı mühazı etirəmsiniz. Getmişik, hamısına getmişik, icra hakimiyyətinə getmişik, fəvqaladəyə getmişik, qaçın koma getmişik, hamısına getmişik. Heç nə demirlər, yalanlar başımıza alıb yola salırlar bizi, hə gələcəyik, eləyəcəyik, köçürdə
vəziyyətdir. Neçə ildir? Neçə ildir bu vəziyyətdə yaşayırsınız? 22 ildir, necə çox. Elə mənəki yaşlısınız. Pletka ilə iş görürük burada. Qazımız yox, bir şeyimiz yox. Evimiz bir damcı daşlar gəlmir. Buranın axıdan köşə yatırsan qapının ağzına gəlir. Zeyt üç çəkdə 2 dənə gəlin bana oğlum. Yoldaşları çıxıb gedib. Vallahi ev gəldində. İmkanı yoxdur gedib gedə kirayədə qalasın. Yox, ikinci nəfər. Mənim evladım arxadan başa. Allah haqqı bax. Həmçinin yan-yana yanaşır. 25 metr vurdu pulları yolda qoydu yerini. Çox qəsəsim çəkib. Nə alır uşaq? Uşaq evdə şəraiti çəkib. Mağazam. Yatır. Yox, yatmır. Yeriyir amma yaxşı yoxdur. Ay, yaxşı. Biz də insan kimi yaşamaq istəyirik. Biz də bu görürsən, burada heç nə yoxdur. Biz də istəyirik yaşayaq. İnsan kimi yaşamamağa məcbur edən səbəblər nədir? Yəni binanın altında insan kimi yaşaya bilmir. Yaşayır, sudur. Yerləşən o gün açdı. Mənimdir. Bir dənə daşdan çıxdı. Sıfırdır. Bir dənə kuklada yatırım. Üç çoxdan bir yox. Bir binada yatırım. Qəzalıdır. İstəyirsə gedib çəkib bir bağ çatdı. Cəmaət görün içində yaşayır. Allah gəlin çəkin bax. Şərait yoxdur. Uşaqlarımız işdən gəldiyin yerdə oturub gəlir. Çəkə bilərsən. Bizim vəziyyətim çox yoxdur. Yoxdur, heç nə yoxdur. Uşağı vurur maşını gündə bir. Buyurun. Bir otaqdır. Uşaq başqa olsun. Siz gəlin baxın. Aha, danışdan bəlcə. Cənab prezidentimizdən xahiş edirəm ki, onlarda bir atasın valideyn kimi mən də xahiş edirəm ki, bizə bir əntam çəkin. Baxsın. 7 ildir gəlmişəm. 7 ildir gəlmişəm. Evladımın biri nərəsi gildə qalır. Biri də yanımdadır. Valla bir o istəyirsiniz yanı çəkmişə baxa bilər. Neçə ildir burada yaşayırsınız? Mən 7 ildir gəlmişəm. Yəni burada yaşayanları bilmirəm mən. Hətta gəlin gəlmisiniz? Hə, 7 ildir gəlmişəm də. Bax, allergiyam da var özümün. Uşaqlarımla deyim, ha. Nəmişlikdir, rütubət hissi gəlir. Hə, görürsüz də xahiş edirəm. Pəncərə hava yerdə yoxdur. Pəncərə artıq dərəcədə baxın, hardan hava gəlir. Ora ayaq yoludur, o deyir. Orda ayaq yoludur, bir də otaq. Burada da yatar. Harda yatar? Burda. Xahiş edirəm sizdən. Baxarsınız. Biz xahiş edirik. Mən şəxsən xahiş edirəm. Prezidentimizdən xahiş edirəm. İlham Əliyevdən, Litva prezidenti Mehriban Əliyevdən xahiş edirəm. Artıq dərəcədə. Bizi məskunlaşdırsın. Müraciət eləmisiniz ki, eləmişik. Allah özü istəyirəm, bitirib. Torpaqlarınızı geri qaytarın. Birinci torpağımız. Birinci torpağımı istəyirəm. Özü Cəbrayıl rayonundan, o Cəbrayılın torpağına qurban olum. İndi azad media var da, bizim tərəfimizdə sağ olun. Köçürsüz torpağımızı alsın, versin. Vermir də bizi. Sağ olun, yola da hamı. Deyin sözünüzü. Gəlin də hamı gəlin də yola. Hamı sözünü deyək. Ayağımız var. Ayağımız var. Gəlin də xahiş edirəm. 100 bin lütfen. 100 bin olmaz. Kim apar mı bilmem abi, yalnız işte çeksinler, bizimle kaçmasınlar. Çünkü bizim en kovrak maraqlandı. O yerli adamdı, onun neyinin maraqlandı ki Qaçqınqom? Başa düşme, Qaçqınqom. Qaçqınqom senden maraqlanmalıdır. Kimden maraqlanır ki ben? Kimden Qaçqınqom? Diyor ki bunlarla maraqlanır. Ne dediniz? Bu adam deyir ki ona ev verecekler. Ona göre de size karşı böyle protif sözler istifade ediyor. Bütün binalara, dökülen dağılan binalara Mehriban Hanım'ımız gelir.
Biz onun gəlməyini, bizim yaşayış vəziyyətimizə baxmaqlarını tələb edirik. Siz Santur rayonuna məcburi keçkinsiniz. Santur rayonundan. Zəngilan, Zəngilan. Mənim fərqi çox. Zəngilanlıdır ana. Məcburi köçkün. Ha? Zəngilan. Sonra qara gəlirsiniz. Gəlin. Gəlin amma. Zəngilan. Heç bir kömək yox. Gəlin. Mən demirəm sizə hanı. Gəlin. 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 Çay çay çay. Ramali. Ramali. Sonra. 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 5 otaqlı hazırdı sizə. 10 dərəcə. Gəlin, gəlin. Belə şeydi. Kim göndərdi? Bizim xeyrimizə çıxırır da. Belə baxın. Yox, bizim xeyrimizə o indiyə kim niyə gəlmirdi ki? Biz dəvət eləyəcəyik. Şəhər arası gəlmişik. Sizi kəsəndə niyə gəlmirdi? İndi gəlib təbii ki. Qardaş yaxşı. Niyə gəlmirdi? Yox, söy yox. Dostlar, hamısının komentinin altında doğrusu adı onu yazacağım. Yazın, yazın, sizin haqqınızdır. Deyin ki, mən satılmışam, mənə evi hamıdan tez verəcək. Kimə satılmışam? Mən nə bilim kimə satılmışam? Elə dediniz, deyin bizə. Hadi gözəl xalar. Bunlar söz, söz, söz. Bu boyda insanlar. Bu boyda insanın haqqını qorumaq lazım deyil. Sən aldın bitki. Gövdələdə halların, qaçqın qomun, Nizami rayon icra hakimiyyəti namzının qəbulunda. Və bizim işimizə də baxılır. Siz nəyə gəlib tullana-tullana bura nəyə gəlib? Biz tullana-tullana gəlməmişik. Yeriyə yeriyə gəlmişik və bizi çağırıblar. Burada bir cənəvər siz belə danışan. Həqiqətən aynı altısı olmuşuq icra hakimiyyətində. Gəlmişdir. İndi nə ilə gələr? Gəlmişdir. Deyilir, xəbər verilir. Hı, niyə xəbər verilir? Verilməlidir ki, bizə çıxaq da. Bunlara xəbər verilmək ki, gələr. Ay, yoxa bunu neyin edəm mən? Mən bunlar da bizim məsələmə həll edirəm. Neyin edəm? O da sən məsələ həll edirsən. Sən sən dayan qıraqda. Bir milə millət hamısı getmişdi, böyrümdə idin sən. Mən deyər düzdə də gələrdim. Bir-bir qapılar döyüb, Yusufun oğlu hamısını döyüb. Mənim qapım döyüblər. Evdə mənim aldı. Ailəm var, döyüb, gəl, gəl, gəl. Söyləyəm mən qapıyı. Mən qapıyı döyülür. Mən qapıyı döyülür. Mən özləri gedir. Üç dənə telefon deyil. Bunlar bizim səsində dünyaya çatdırır. Dövlət götürdür mən. Sən kimsən ki, mənə götürdür. Mən bu dövlətdə bunlar göstərməlidir. Xəzər TV-yə gəlib çəkiliş eləyib. Hanı Xəzər TV-yə? Gəlib eləyib. Niyə gəlmir dövlətin yüzyaları? Gəlmir axı. Gəlmir. Demirlər. Hatıbi de gəlmir. O çağırsa gələcək. Biz çağırsa gəlmirlər. Cavab yalandan hökumət qarşımda oyunlar çıxardılar. Oyun çıxardılar, mən çıxardılar. Hə, qardaş, mən Facebook-da axşama kimi Facebook-dayam. Mən də bir sosial şəbəkədəyim. Onların səhifələrin hamısını mən qəşəng görürəm. Ki, mən də görürəm. Böyle zəmrəm. Zəmrəm. Gəlirsiniz. Bunlar gəlib çəkiliş edəcək qarşımda. Bunların qarşısına hesabla bunu verilacaq. Olacaq gəlin, bir yaxşı adam. Gəlin qonşular, inan Allah'a. Mehriban xanım bizə kömək eləyəcək, inanın. Gəlin. Gəlin. Gəlin, gəlin. Bizim məmurların mütünə buraxmıyor. Məmurların da hamısından biz narazılıyıq demirik. Bəzilərinə narazılıyıq. Bəziləri baxır, bəziləri baxır. Hər bir işdə pis yaxşı olduğu kimi. Amma biz Mehriban xanımdan çox-çox kömək istəyirik. O vizə prezidentimiz bizə bir kömək eləyəcək, inanırıq. Onlardan ümidimiz onlaradır. Bəli. Son zamanlarda bizi təbiyyəndə məskunlaşdıracaq qardaşlar. Valla, hamız xəstəliyə düşünür, yaşa xəstəsi yenilmir. Yaşaya bilmirik. Mənim 12 kvadrat evdə yaşıram. Mənim uşağım harada təhsil alsın? Bəlkə gələcəyin həkimi, bəlkə gələcəyin müəlliməti olacaq, bəlkə müəlliməti olacaq. Gələcəyin əsgərini biz necə böyüdək? Necə təbliğ eləyək ki, bizim vətənimiz bizə baxır. Düzdür, baxır, kömək eləyir. Amma biz yönə vəziyyətdə yaşayır. 12 kvadrat evdə belə yaşamaq olarmı? Olmaz axı. Bunda 21-ci əsrdir. Formula 1 keçirilir. 12 kvadrat evdə 5 nəfər yaşayır. Olar? Olmaz. Biz kömək istəyirik, xayiş edirəm. Bizim səsimizdə eşidənlər. Bizim səsimizdə eşidənlər bizə kömək edir. Bu yolda 5 dənə uşaq maşın vurur. Biri xəstədir. Pastel xəstəsidir. Biri öldü. Bak, burada, burada. Son zəkkili uşaq maşın vurdu burada. Maşın vurdu uşaq. Kimə getdiklerini gəlmir. Yalandan gəldilər, burada xət çəkdilər. Dedik, bura izmak koyun. Yalıb keçən maşın gedin. Gələn, İbrahim. İzmak koyun. Bak, bu uşağın maşın vurdu. Uşağın maşında bir var. Bak, yerdən durur. Bak, keçin de yok. Bunun başının arkası
Gəlin, Leyla xala, gəlin. Bəli. Bizə kömək eləsinlər. Biz kömək götürürük. Düzülün bura. Burada. Ay, kim saxlayacaq? Çıxma. Burada 100 nəfər yox, 100 nə. Eşqatlan 100 nə. Neçə nəfər olur? Debr atıqlar bura. Bax, onu göndərmədən. Mən Uşaq böyütmək olmaz. 5 nəfər ailə 12 kvadratda yaşaya bilərmi? Mən də yox, yaşaya bilməz. Bəzi deputatlar 7 manat yaşaya bilir. Amma biz yaşaya bilmirik. Cəmaat 500 manat verir, otelə yalırlar. Biz 500 manatı bir dəfə görə bilərik, yox. 50 manatı bir yerdə görməmişik. Baxın uşaqlara, hər ailədə 5 tane uşaq var. Cəmaatın bəziləri qorxur. Gəlin də bəli, gəl. Mən etiraz edirəm. Burada yeri də var, qaçqın da var. Bizi evlə təmin eləməlidir bu dövləti. Bu dövlətə nəyə görə? Dövləti biz seçmişik. Dövlət başçısını biz seçmişik də biz də dövlətə kömək görürük. Bağlamaq bir də qanundan kənarda. Bizləri qorxur, çəkinir, işini itirməklə. Qorxur, bağlayırıq, şoferlərin işini, qaydaları pozdur. Amma məcbur qaydaları pozmağa ki, bizə baxsınlar. Biz kömək gördürük. Xahiş edirəm. Mənim səsimi dövlət başçısı, Mehriban xanım. Tüm dövlət işində işdən yaxşı məmurlardan xahiş edirəm, bizə kömək edin. Kömək edin. Evlərdə yumurtaya oxşuyur. Heç nəyimiz yoxdur vallahi yaşamaq. Bəlkə birinin villası var, tikib qıraq. Bizim evimiz yox, eşiyimiz yox. Balaca bir otaqda 5 nəfər adam yatır orada üst-üstə. Adam gecə durub kölə də çıxa bilmir. Tam bir-birini taftalayır. Belə şey olar. Bizim heç kəs şikayətimizə baxmır. Neçə vaxtdır ki, budur neçə aydır evlər tikiləndən. Hamı gedir şikayət edir. Deyirlər gedin. İşinize bakılacak, gelin işinize bakılacak. Ne vakit bakılacak? Ha vakit bakılacak? Bize desinler ki, may ayın akırı sizin işinize bakacaklar. Daha iyi yoktur. Ay çocuk, bir şey göre yaşayalım. Valla evlenme, kürok kalmak. Valla kürok kalmak. Çöş gelmezdi. Bir de torpağında kalmak. Niye torpağı sarkımda da kaybedelim? İsteyirik, torpağımızı isteyirik. İsteyirik. Birinci torpağımızı talep edelim prezidentimizden. Bizim torpağımızı alın. Yazmışsın şekilde. Prezident aparatına yazmışsın ki bizim torpağları verin. Yok yazmamış. Ben atıra tablete yazmışım. O onun üstüne atır, bu da bunun üstüne atır. Bilmir, biz azıdan bir şey olur, lan enemek istiyorlar. Biz bizim təsimizdə onlar dinləməli, değişikməli de. Heç kim baxmaq, inan Allah'a. Necə dəfə olmuşam, bir daha işinə. Bir ev verilmeyecek size. Ne ev verilmeyecek size, onu ben atımı özümü terettim, onu özümü öldürttüm de. Türlen kabağına dayan. Bu boyda binada hiç okumuş adam yoktu. Yok, ben yeni zamanım, bakın. Bu da sənəddə də var. Azərbaycan Respublikasına sığınmışam. Azərbaycan vətəndaşı. Bura yataqxanaya gələndə ödəniş eləmisiniz burada? Bəli, bəli, bir çox şeyləri xahiş eləmişəm. Bir çox dövlət orqanlarına müraciət eləmişəm. İnan Allah'a, əsəbdən bax barmaqlarıma. Üzüydür. Heç kim bizə baxmır. Neçə dənə yerə siz evdə sənədləri göstərin, hər bir-birinin üstünə atar. Heç kim qəbul eləmir bizə.
Mən belə xoşalmaq ki, mənə burada ev verməsə, məni vətəndaşlıqdan silsinlər, ya öldürsünlər, neyini beləsinlər, hə? Da bunun aynı yaşamağı nə mənə atar? Evsiz eşit insan yaşaya bilər, məncə yaşaya bilməz. Evsiz eşitsiz qalmaqdansa ölmək min dəfə yaxşıdır. Bizi insan kimi yaşatsın. Biz Azərbaycanlıyıq. Biz belə yaşamamışıq. Biz belə böyüməmişik. Biz Qarabağda insan kimi yaşamışıq. Sağlam yaşamışıq. Biz də istəyirik onları sağlam yetişir. Ana, bir şey soruşun. Bax, buyur. Qarabağda deyirsiniz insan kimi sağlam yaşamışıq. Nəyə görə prezident aparatından, prezidentdən Qarabağı istəmirsiniz? Niyə istəmirik ki? Deyirək ki, yalmışsınız bilərsiniz. Həm istəyirik. Ölüncə də istəyəcəyik. Möhtərəm prezidentimiz onu bizə çatdıracaq. Yəni, görəcəyik o günləri. Biz istəyirik ki, torpağımız alınsın, gedə istədiyimiz kimi də yaşayaq. Yox, alınmır, bizi yerinə təmin eləsin. Alınmır, bizi necə yaşamışıq, heylə də təmin eləsin. Olmaz, nə uşaqdır böyüdürük. Gedin evləri çəkin, heç şeytanlardan biz gecə yata bilmirik. Krisalardan yata bilmirik, çanlardan yata bilmirik, valla yata bilmirik. Səhərə qədər biz Allaha and olsun. Gedin bizim koridoru çəkin, koridor açıb düşün uşağın başına. Bax, gedin çəkin, bu deyərdə bax, yalan deyirəm ki, çəkin. Fatalıq bax, bir metr yarım enində düşün uşağın başına. Heylə yaşamaq olar, hansı bir insan o mühitdə yaşayır? Hansı bir insan? Biz axı Azərbaycanlıyıq, bizə yaraq tutur belə yaşamaq. Hayş eləyir, çəkin. Aycan. Yoxa çəksinlər də, gəlmişsiniz çəkilişə. Gəlin, çəkin. Gəlin, bax bizim evimizi çəkin, gəlin bura. Baxın görün, 30 yaşında, 35 yaşında oğlanları var, onlar yer tapıb onları evləndirmək olmaz. Hansı zəmanədə yaşayır? Hansı zəmanədə, düzdür? Hansı zəmanədə yaşayır? Nə vaxt qədər? Su qızdırıb, uşaq çıxdırır, evin içində. Bir də kaşdı, bir də oradı, hamam da oradı, yataq da oradı. Mən də var, körpə uşağım xəstə, bütün gün allergiya xəstəsi, qulçası tutulur. Yoldaşım belə xəstədir, xəstəxanada yatır. Yoldaş özü də Qarabağ əhalidir. Qarabağ əhalidir. Yəni o qəşəng şəraitdə yaşayır, sakitlik tapır yatmağa. Günorta gəlib evdə bir yerində yaşayır, oradan çıxır. Qulçasını birində burdan girib oradan çıxıb qulağını eşitmir. Birində səs qulağının biri eşitmir, birində zəif eşitmə. Başında pastayanın səs gəlib evdə o yata bilmir, dincələ bilmir. 4 nəfər ailə lift yerində yaşayıram mən, ay cəmaət. Mən nə zaman ailə yaşayıram? Neçə, qızın neçə yaşı var onun yanında? 6 yaşında qızım mənlə böyülə yatır. Dövlətimiz deyir, çoğulunun yan yana yatır. Ama ev kimə verir, bilmir. Hacı, dövlətimiz bizi cəmaata, qaşqınlara qulağımız. Tabi ev verir, bizə də versin, biz də istəyirik. Mənim bu uşağı gedir evləri görür, gəlir, ağlayır Allah. Mən də rahat edir, qaşmağı istəyirəm. Qaşmağa yer yox, deyir, gedin baxçada qaçır, evdə qaça bilmirəm mən.
Mən nə varım ki, və dəyək dərdimiz. Biz də Azərbaycan vətəndaşıyıq. Biz də yaşamaq istəyirik, valla bu dövlətdə. Ya torpağımızı alsın, gözün gedək, özümüz yaşayaq, bunu ağlayaq özümüzə. Uşaqlarımız yazıqdır, hava görmür. Havasızlıqdan hamısı xəstə düşüb, ürəyə xəstədir. Mənim 6 yaşında qızımın havası çatmır, ay cəmatiyyəm. Mən dərdimi kimə deyim? Hörmətli Mehriban xanımdan xahiş edirik. Biz qadınları eşitsin, səsimizi eşitsin. Səsimizi eşitsin. Şəraitimizi maraqlansın, görsün nə tər yaşayırıq. Bu körpə uşağa yazığı gəlsin. Mən heç, mən sağlamlığım da getdi, yoldaşım sağlamlığı getdi. Xəstə düşdü, Qarabağda 6 il döyüşüb, gəlib bu lif yerində yaşayır. O hansı dövlətə uyğun gəlir ki, mənim yoldaşım 6 il döyüşə 6 il. Bütün sağlamlığı əldən gedə, bütün sağlamlığı gedə, amma gələ lif yerində yaşayar. Valla, Tayfiyyələ yaşamaq mümkün deyil, biz yaşamaq istəmirik, valla. Tay ölmək istəyirik, tay qutardı, bundan ənəsi yoxdur. Tay ya bizə gün ağlasın, ya biz özümüzü artıq öldürək, bax bundan ağrısı yürürüz. Valla, ya gəlsin desin ki, hamını qırram, tökürəm, başqınlarım, yaşamasın. Bütün dünyada qaşqınlara görə nə gözəl günlər ağlayırlar, qəşək gedirlər, qaşqın gedirlər, tökürürlər. Biz dövlət bizə torpaq ayırır ki, ev tükər, bizə hələ çatmır. Keçən ilim ay ayından bizi siyah elədirək ki, köçürdəcəyik. Hanı bəs köçürdürək. Gəldilər, dedilər, köçürəcəyik. Gecə gəldilər ki, getmirəyik. Bina uçur, ay xanım, bina uçur. Yeriyəndə tərəkəm, kamaz keçəndə yolda bina sirkələr, and olsun onlara. Valla keçə gələndə də... Mən evdə olmamışam, kızım mənə zəng edir ki, ana qorxuram. Beton düşüb qapının ağzına çölə çıxa bilmirəm. Biz dərdimizi kimə deyək, icraya deyirik, bir ged vaxtını gözləz, amma heç bəlkə mən o vaxtı görmədim. Bəlkə yolda hər başına gördü yazıq mənim uşağım. Hər yerdə tikirsən, bizə də versinlər. Biz də tək gedə bilmir, uşağı evdə qoyub, biz heç hələ gedə bilmirik, and olsun Allah. Qorxur gəlir. Qorxuruq. Pləkən uçur, bir ev uçur təpəmizə. Özlə, fevqalada gəlib deyir ki, bura yararsızdır, siz burada nətər yaşayırsınız, siz burada bəs biz nə heç gündə fevqalada gəlib yoxluyur bura. Bir gün ağlasın da biz də bir Azərbaycan dövlətində yaşayırıq da bizə də bir gün ağlasın. Heç nələ, nəndən bəri qaşıqqonu biz amrayırıq, qaşıqqonu burada fırlanırıq, demiş ki, yol kəsəcəyik. Ona görə buralarda fırlanır qoymasın. Niyə qoymasın? Biz də Azərbaycan vətəndaşıyıq. Biz də yaşamaq istəyirik. Bizim də uşaqlarımız hava görmək istəyir. Qəşəng yerdə yaşamaq istəyir. Mən uşağımı yedirəndə su qurtulur evdə çürütdürəm, ay canım. Piletka ilə. Hansı zəmanələrimiz yox, piletka ilə. Piletka ilə tok vurur. Gündə uşağı qorxusundan özünə çıxıb gəlmiş, qal qırıldı, tok vurur uşağı. Hansı zəmanədir bu? Nədən qorxulur? Neçə ildə bu şəraitdə yaşayırsınız? Elə qaşqın düşəndə 2021-ci ildə ailə qurub gəlib burada yaşamışam mən. O gündən mən bu zülmü çəkirəm. Ha vaxta qədər bu gündə, 2 gündə neçə ildir gör? Hansı günümüz üçün yaşayırıq? Bu uşaqları və bir o uşağım mənim xəstə düşdü, iblis xəstəsi. 4 il qucağımda saxladım, axırı öldü. Mən hansı günümə yaşayayım? Yeniyirəm, uşaqlarım xəstə düşəndən sonra o evi yeniyirəm. Neçə yaşlar var, indi bir dənə uşaq tapırlar orada. İstəmirəm, bacım, mənim xəstə uşaq evi, o istəmirəm ki, orada xəstə yaşayam. Bundan başqa nə deyək sizə? Valla, səsimiz yaşaq. Çox sağ olun, gəlmişsiniz. Valla, gəlmişsiniz bu günümdə bizə kömək olmuşsunuz. Çox sağ olun. Sizə minnətdarıq, valla. Çox sağ olun. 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 Qaşqından nə vəziyyətdə yaşayır. 11 yaşında qızı maşın vurdu yolda. Maruşun ağlı maqazindən gələndə öldü. Burada çıxıb yolu kəsdik ki, buna bir dənə kəs qoyur. Uşağın deyə yarım qalmış. Uşaq maqazinə gelib gələndə heç kim baxmadı. Heç kim səsində baxmadı. Yanından xət çəkdilər, xət çəkdilər. Ay, indi çörə yəkdir. Bir cəmlə qaldı mənim maşın. Bura bax, yalan deyib. Mənim qızım 11-ci sinifdə oxuyur, hazırlığa gedir. Dərs oxuya bilmir. Baxdığı səsindən dərs oxuya bilmir. Yandırır özünü öldürür ki, mən dərs oxuya bilmirəm səsdən, küydən. Xəstədir, əsəb əsəb. Ona xəstə, oradan getmişəm əsəb həkimin. Yoldaşım deyil, nevrolojda yatır, su tikintidə. Deyirəm, həkim, mən də xəstəyəm, yoldaşım da, uşaqlar da. Hamımız nəyə görə, darız qalmışdan. Xaş eləyir. 4 metr otaqda 4 nəfər ailə yaşayır. Həm hamamdır, həm tuvaletdir, həm hər şey. Mən Əliyev də xaş eləyirəm. Qadınların səsinə səs versin, ne olar? Biz də yazıqıq. Bizə də yazığınız gəlsin. Biz təbii şəraitdə yaşamaq istəmirik, valla. Bir gün özümüzə hamı qaçırıq, pardon öldürəcəyik 5-2 mətlə. Dağıl yola. Yoldan da gəlirlər, bizim üstümüzə suyumuzu kəsirlər ki, siz eləyirsiniz. Yox, indi ki, zamanda kim piletka işləyir? Biz piletka ilə düşdük. Böyle kimə deyirsən deyirsən? Qaz yox, qaz yox. Qazımız var, qazımız var. Piletka. Qazlı ölkədə biz necə yaşayırıq? Hansı zamanədə yaşayırıq? Hansı zamanədə? Biz piletka ilə işləyirik. Piletka ilə işləyirik. Qaz yox, bir yox, şey yox, heç nə, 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 heç nə
Bu bina üçdür. Bu binada neçə ailə yaşayır? 100 ailə. Şəhər mənim uşağıma bir şey oldu. Hökumət gəlir, mənim uşaq verəcək. Uşağının başı yarıldı, beton düşdü üstünə. Nə olacaq onda? Onda hamı gələcək, onda köç gedəcək. Nə yeri? Onda lazım deyil. Lazım deyil. Bizə olan oldu tarixi. Ama ki şey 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 Pol istəmir yoluna, sadəcə olaraq bizə yaşamaq üçün sığınacaqdır. Biz onu tələbəyik, heç nə istəmir. Bizə heç nə lazım deyil, öz gücümüzlə qazanacaq. Ama bizə sığınacaq deyirsin. Bizi bax, bu nəmişlikdən tutarsın. Balalarımız xəstədir, valla xəstədir. Nə qədər həkimlərə bu qayıya qazandıq, qazandıq həkimlərə. Nə üçün yaşayırıq? Küçə süpürür, yaşımızın həkimləri. Biz de sanatıya qalmış, mən uşaqlarımın ağzını bağlayıram qapını çöldə. Bax, hamı görür. Altıya qalmış, itlərin çiynə, it üstümə cuma-cuma mən gedirəm, küçə süpürürəm. Mənə lazımdır. Nə qədər belə olacaq? Evləri çəkin, çay çəkin.